be a victim, not another. Hörmətli dostlar, salam. Yenə mən, Toğrul Ələkbər. Tolkap verişində yenə sizin qonaqlarınızıq. Çox sevindirik ki, 3 həftə dalbadal biz artıq sizinlə görüşürük, maraqlı vaxt keçiririk. Əslində, hər zaman dostlarıma dediyim bir söz var. Təlimçiliklə maraqlanan, ümumiyyətlə inkişafla maraqlanan insanlara eyni söz deyirəm. Deyirəm ki, sual verəm əslində, deyirəm ki, bilirsiniz, təlimdə ən çox kim qazanır? Deyirlər, kim? Deyirəm, ən çox təlimçi qazanır. Çünki təlimə hazırlaşdığı zamanda çox məlumatlar əldə edir. Bax elə bu veriliş zamanında hesab edirəm ki, hələ ki, ən çox qazanan mənəm. Çünki çox maraqlı insanlarla görüşürük, gözəl söhbətlər aparırıq, maraqlı sualları, maraqlı cavablar tapırıq. Bugün çox maraqlı veriliş olacaq. Çox, çox, çox. Olur ya bizim radio, bizim o TV verilişlə deyilərə şok, şok, şok. Yalnız bir gün və yalnız İrali radioda bugün bizim qonağımız, çox maraqlı bir qonağımız var. Qonağımıza keçməmişdən əvvəl bəzi məlumatları vermək istəyirəm sizə. Bildiyiniz kimi biz irəli iradə bizə qulaq asmaq istəyən, yəni qulaq asır. Qulaq asmaq istəyənlərə də paylaşa bilərsiniz Facebookda, çünki inanıram ki, Facebookdan başqa heç yerdə paylaşmırsınız. Facebookda paylaşa bilərsiniz, iradə.az saytından bizi canlı dinləyə bilərsiniz. Bununla əlavə olaraq bizə ismi arzularınızı göndərə bilərsiniz. Həmişə kimi tənqidlə bağlı qonağa tənqidi göndərirsiniz, tərifləri mənə, yəni aparıcıya göndərirsiniz. Deməli, bu gün çox maraqlı qonağımız var. Qonağımız kimdir? Facebook-da bu barədə paylaşmışdım. Bəlkə bir çoxlarınız tanımırsınız, amma ki, demək olar ki, son Avropa oyunlarının simalarından biri, ən məşhur könüllərdən biri İlham Məhərəmovdur bizim qonağımız. İlham mənim, xoş gəlmişsiniz. Xoş gördük, xoş günüzə gələk dostlar. Mən özləcə nəyə sevindim? İlham mənim mənzərini danışanda hazırlıq zamanı İlham mənə dedim ki, dedim yəqin ki, radio verilişlərində olmuşsunuz, dedim ki, yox, ilk dəfə dedim, çox sevindim ki, ilk verilişdə məhz bizim verilişimizə gəlmişdi. Necə özünüzü sevirsiniz? Əla. Hə? Özünüzü yaxşı sevirsiniz, əla. Deməli, İlham mənim, bizim verilişin formatı nədən ibarətdir və biz nə istəyirik ümumiyyətlə, niyə görə bu veriliş var? Mən biraz sizə məlumat verim, həm də ki, ilk dəfə bizə qulaq asan insanlar da bilsinlər ki, bizim məqsədimiz nədir? Niyə görə biz burada yığışmışıq? Tolkapın əsas məqsədi Azərbaycanda öz yolu ilə inkişaf eləmiş insanları qonaq etməkdir və o yolda necə irəli getmək olar, nə tər qabağa getmək olar, nə məsləhətlər var, onları da bizim gənclərlə paylaşmaqdır ki, bizim ən böyük auditoriyamız məhz gənclərdir. Ona görə də mən düzdür, dediyim kimi, çox qonaq təklifləri var mənə. Kimsə bu filan kəsi çağır, filan kəsi çağır, filan kəsi çağır. Mən bu həftə məhz sizi çağırmaq qərarına gəldim. Deməli, İlham mənim, bizim hələ ki, haradasa vaxtımız kalan var. Biz sizinlə maraqlı bir söhbət aparacaq. Gəlin, birinci sizlə tanış olaq. İlham Məhərəmov kimdir? Harada doğulub? Nə işlə məşğul olub? Biləm ki, çox keçmə-keçili həyatınız olub. İlham Məhərəmov 1971-ci il aprel ayının 10-unda İndiki Şirvan Köhnə Əlbayramlı rayonunda, Köhnə şəhərdə, Oktyabr küçəsi 77-də doğulmuşdur. Aha. Orta məktəbi Əlbayramda başa vurmuş və Əlbayramlı şəhərindən Sovet ordusuna əskəriyə yola getmişdi. Əskəriyə getmişdi. Ha, əskəriyə getmişdi, ha. Niyə orada dayandı? Mən bildim İlham mənim niyə orada dayandı. Orada bəzi nəsə baş verdi orada. Bildiyiniz kimi bizim əskəri xidmətimiz 89-91-ci illərə düşdüyünə görə 90-cı illərdə də bizim ölkəmizdə Rus ordusu tərəfindən 20 yanvar hadisələrin törənməsi. Bu da bizə əskəridə, bizim hərbi xidmətimizdə də bizim də bəzi problemlər yaşandıq ki, orada biz etiraz eləyir düşür. Siz haradadır xidmətdə? Mən özüm Moldaviyada daxili qoşunlarda xidmət eləmişəm. Biz də əskər dostlarımızla bir yerdə bu siyasətə qarşı öz etirazımızı bildirirdik və bildirirdik ki, əgər biz hər hansısa bir Sovet ordusunun daxilindəyiksə və bu ordu Azərbaycanlıları qırırsa, biz burada xidmət eləyə bilmərik. Amma sonradan biraz siyasi məsələlər, biraz nə bilim, generallar bu işlərə qarışdılar və demək olar ki, hərbi hissəmizə biraz sakitlik yarandı. Bizim heç bir yerdən informasiya almaq imkanımız yox idi. Ancaq
televiziyada nə göstərdilər, onlar idi və bizə gələn məktublar da mütləq yoxlanılırdı ki, nə biz evə əlavə bir şəhərlər yazmayaq, nə də evdən bizə əlavə məktublar, şəhərlər gəlməsin. Sonra mən ordudan qayıdandan sonra torpaqlarımızın ermənilər tərəfindən işğal olunduğunu bildik və heç bir, belə, o vaxt belə deyim də, evə Paveska gəlirdi. Aha. Biz Paveska gözləmədən könüllü olaraq hərbi xidmətə yollandıq. Könüllü yollanmamışsan qaba bir onu da deyim ki, bizim yaşadığım yerə Xocavənd rayonundan bir qaçqın ailəsi gəlmişdi. Onlar həmişə o Xocavənd rayonunda könüllü yaradılmış batalyonlardan və orada Hüseynov qardaşlarından danışardı. Aha. Onların necə mərd, döyüşkən olduqlarından. Məsələn, Qarabağda olmayan bir insan, biz elə bilirik ki, elə Qarabağa kim gedirsə, ancaq elə eyni mərkəzdə toplaşıb, sonra başqa yerə. Aha. Amma sən demə, Qarabağ geniş bir yer imiş, böyük bir yer imiş. Biz Qarabağın adını o vaxt belə deyim, kitablarda eşitmişdik, mahnılarda, televiziyada. O vaxt kimi Qarabağda olmuşdur. O vaxta qədər isə mən belə deyim, öz yaşadığım şəhərdən, Bakıdan başqa heç yerdə olmamışdım. Aha. Bir-iki rayonu çıxalım, Sumqayıtda imişdən başqa heç yerdə olmamışdım. Amma Qarabağda ilk dəfə idim. Və o bizim qonşuya qaçqın köçən ailə Hüseynovlar ailəsindən danışırdı. Bəlkə siz də tanıyırsınız İbad Hüseynov. Bəli, bəli. O ailə ilə bir yerdə döyüşmək, onlarla bir hərbi hissədə olmaq, o insanlarla çiğin-çiğinə döyüşmək istəyərdim. Amma tali həyat elə gətirdi ki, mən 2 ildən sonra ağır vəziyyətdə qospitalların birində komadan ailəndə İbad Hüseynovla eyni palatada olacağımı bildim. Ha. Bu da həyatın bir qəribə bir dedim, yaşanan bir hisslərdim deyim, nə cür deyim. Həyatın qəribəliyidir də. Sən o insanlarla döyüşə qatılmağa can atsan, amma gəlib ölümlə olumun mübarizəsini qospitalda yaşayırsan. Bəli, biz o vaxtı İbad da çox ağır yaralanmışdı. Mən də çox İbad baş beyin travmasından, mən də onurğa beyin travması almışdıq. İndi də ikimiz də sağıq və həyatda dostluğumuz davam edir. Hərdən bir görüşürük. Ha, Allah yaxşı. Bəli, mən məsəl üçün nə maraqlı gəldi? Facebookda ümumiyyətlə və internetdə sizin fəaliyyətinizi araşdıranda və sizin kimi insanların həyat fəaliyyəti mənə bir dənə maraqlı ki, orada yəqin mən buna moment X deyirəm də, X moment olur ki, bir insan Allah Təalanın göndərdiyi bir sınaq qarşısında ya yıxılır, ya qalxır. Çox təəssüf ki, bir çox insan burada yıxılır. İndi misal üçün mən bir dənə seriala baxıram, Dr. House. Yəni, bilməm, eşitmişsə yoxsa yox, bəlkə izləyicilər izləyib. Orada misal üçün xəstəxanadan söhbət gedir və orada hər zaman ağır xəstələr gəlir. Və görürəm ki, misal üçün nə qədər xəstə olub ki, yarı yolda deyirlər ki, yoxdur, mən yaşamaq istəmirəm də. Sizdə necə oldu? Misal üçün, bilirəm, bu kifayət qədər biraz bəlkə ağırlı məqamlardır, amma mən əminəm ki, bizim gənclər hansı ki, indi depressiyadan əziyyət çəkirlər, hansı ki, bir çox problemlərdən əziyyət çəkirlər, sizin kimi bir insanın nümunəsi onlar üçün məncə yaxşı bir işıq kimi ola bilər. Doğrusu, ilk anlar, ilk günlər həqiqətən çox ağır olur. Ağırlığı olur ki, yəni, tam sağlam bir insan birdən-birə sən həkimdən mi, ya yanında olan insanla işləsə, daha sən gəzməyəcəksən. Və ən bəlası da odur ki, bir var əzaların olmaya gəzməyəcəksən, bir var əzaların hamısı üstündədir, amma sən gəzmirsən. Çox ağır olur, belə deyim, hətta insan özünə qəsd eləmək halına gəlir. Məsələn, mənim özümdə elə bir hal olub ki, mən maşınla gedərkən, istəmişəm maşının qapısını açam, özümə atam yerə, yəni sürətli bir başından. Amma nəsə daxildə bir inam olub ki, yox, yaşamaq, mübarizə aparmaq mütləq lazımdır. Bir də özünə qəsd günahdır. Bu Allah Təalanın bir imtihanıdır, bir sınaqdır. Yəni, insanın başına nə gələcək, bugündən sabah nə olacaq, heç kim bilmir. Amma bu bizim yaşadığımız, keçdiyimiz həyat bir şərəfli həyatdır. Çünki biz, mən və mənim dostlarım, əzalarımızı vətən yolunda itirmişik. Vətən uğrunda döyüşmə bilirsiniz ki, imanlandı. Deməli, bizim də imanımız, inanımız güclü olmalıdır ki, biz sönməyək, özümüzə qapanmayaq, həyatımızı mübarizə ilə aparaq. Və mən belə deyim, qaranquşun yuva saldığını hamımız görmüşük də. Bəlkə biz uşaq kənəli o qədər görmüşük qaranquş da yuva salır, yaxud başqa quşlar da yuva salır. Amma bu travmadan sonra, bu vəziyyətdə
Bu qaranquşun yuva salmağı məni ayıltdı. Ayıltdı ki, məsələn, bu quş qənədi, əyəqi, amma dimdiyi ilə yuvanı tikirdi. Mən fikirləşdim ki, o vaxt mənim əllərim də zəif işləyirdi. Fikirləşdim ki, əyəqin işləmir, əllərin işləyir, indi sabir gün əllərin daha da güclü işləyəcək, açılacaq yaxşı. Həyat sönməli deyil. Qaranquş kimi başladı o yuva tikirməsimizdə. Deməli, qaranquşun bir hekayə, qaranquş sizə dəstək olub, əlbəttə ki, bir misal olaraq, əlbəttə ki, də. Və sonra necə oldu misal üçün, necə bu reabilitasiya dönəmi deyilir də buna da? Necə oldu ki, siz nə qərarlar verdiniz özünüz üçün? Mən Bakıdan, rayondan gəlirdim Bakıya, Bakıda, bilirsiniz, rayonda müalicə, bərpa mərkəzləri 94-cü ili götürsək, yox vəziyyətində idi. Hamı o elə harda kim harda yaranarsa can atardı Bakıya ki, Bakıda yaxşı həkimlər var, müalicələr var, bərpa mərkəzləri var. Mən gələrdim Bakıya, məsələn, 3-4 bərpa mərkəzlərində hər birində 2 ay, 3 ay qalmaqla 7-8 ay Bakıda qalırdım. Və inanın, sonunda elə olur ki, indi evə də getmək vaxtıdır. Hətta o vaxt mənim heç 50 arabam yox idi. Amma mən gəldiyim xəstəxanalarda, bərpa mərkəzlərində ya bərpa mərkəzin özünün əlli arabası olardı, yaxud dostların kiminləsə, belə deyim, növbəli əlli arabasından istifadə eləyərdik. Amma mən evə gedərkən çarpayımın yanına bir palas sərərdi anam, bir stol qoyardı. Məni otuzdurardılar stola və anamla qardaşım köməkli məni pəncərənin qırağına sürüyərdilər ki, mən ikinci mərtəbədən çölə baxım. Nə qədər oturub pəncərədən çölə baxmam, amma Bakı həyatı daha maraqlı idi. Və mən günlərin bir günü bərpa mərkəzlərinin birində müalicə olunanda bizim rayondan 3-4 uşaq var idi ki, orada. Onlar deyirlər ki, belə bir mərkəz var. Hı-hı. O vaxt mərkəz Ramanı Əlillər evi gedərdi. Adı belə idi, Ramanı Əlillər evi. Mən gəldim mərkəzə baxdım, gördüm ki, yataqxana tipli bir mərkəzdir və burada 120-130-a yaxın Əlillər yaşayır, 50 olan insanlar yaşayır. O vaxt belə deyilirdi, Əlillər. Hı-hı. İndi bu söz daha düzgün ifadə deyil. İndi biz bu sözü fiziki məhdudiyyəti Hı-hı. insanlarla əvəz eləmişik. O vaxt Əlillər evi gedirdi və 120-yə yaxın fiziki məhdudiyyəti insanlar yaşadı. Mən də gəldim, o evə sənədlərimi düzəldim, daxil oldum. O evin ərzində mənim kimi bir 30-a yaxın Qarabağ qaziləri var idi, amma parakəndi idi. Bir neçə həftədən sonra mən maraqlandım ki, burada bir Qarabağələr cəmiyyəti yaradaq, bir fəal, aktiv bir həyat tərzi quraq. Yəni, pensiyalarımızın azlığı, bizim dərmanlarımızın baha olması, müalicələrimizin baha olması bizə əlavə pul qazanc yeri axtarmağa məcbur edirdi. O vaxtda dövlətin də vəziyyəti, o vəziyyətdə öyrədi ki, bütün 50 olan mənim kimi insanlara kömək olsun. Və biz, belə deyim, o vaxtki Bakı Şəhər İcra Hakimiyyətinə, Ticarət Departamentinə müraciətlərlə, Qarabağ Əllər Cəmiyyətinə müraciətlərlə şəhərdə sənləşdirici içkilər, çayxanaların tətbiqi ilə məşğul olduq və bir neçə qazanc yerləri və öz müalicəmizə, müalicəmiz üçün vəsaitin qazanmasına dəstək ola bilirdi. Və başladınız biznes fəaliyyətinə. Kiçik biznesi demək olar ki, oradan başladım. Hə, kiçik biznesə məşğul olduz. Bə necə oldu ki, misal üçün? Bə, indi mən bir dənə məlumat verim, dostlar. Yəni, İlham müəllimlə tanış olanda mən də onunla maraqlı oldu mənə. İlham müəllimin bir dənə layihəsi var. Layihə nədir? Arabası TV-dir. Çox maraqlı bir layihədir. Əlbəttə ki, Azərbaycanda heç bir analoqu və atalığı yoxdur o layihənin. Çox fərqli bir layihədəsində. Və onlar belə baxıqda, yəni jurnalistika ilə məşğuldurlar. Azərbaycanda baş verən hadisələri işıqlandırırlar. Avropa oyunları zamanı çox aktiv idilər. Necə bax, misal üçün, biznesə gələn bir insan, bir Qarabağ qazisi, fiziki məhdudiyyətdə olan bir Qarabağ qazisi, yəni necə qərar verdi ki, yoxdan mənə bəs eləmir, mənə ayrı nəsə bir şey lazımdır? Bilirsiniz, bu son hadisələr, ölkəmizdə baş verən son hadisələr, bir neçə Qarabağ döyüşçülərinin ağır vəziyyəti, ümumiyyətlə 50 olan insanların bəzilərinin ağır vəziyyəti, onların dövlət qurumları ilə birbaşa, belə deyim də, ortaq nöqtəyə gələ bilməməkləri, maarifləndirmənin aşağı səviyyəsində olması, bütün televiziyaların şov aləminə çevirilməsi, amma maarifləndirici bir verilişlərin olmaması. Məsələn, tutaq ki, bir insan qəza törənir və bir insan əlil olur. Bəli. O, hara müraciət edəcək ilkin, bunu bilmir.
və onların valideynlərin, məsələn, tutaq ki, həmin insana əl ağacı lazımdır, yaxud araba lazımdır, bu əl arabasını hardan alsın? VTX Sabez deyilən bir anlayışı yoxdur. Hı-hı. Hansı bərpa mərkəzlərinə getməlidir bu ilkin olaraq, bunları bilmir. Biz o televiziya, onda ASTV, bir ASTV 2 var idi. Televiziyaya müraciət elədi məktubla. Belə bir məktub cavab gəldi ki, bizə yox, əlliyi olan insanlar efirdə görsənə bilməz. Və uzun müddət biz bunun üstündə fikirləşirik ki, necə eləyək? Sonra bu sosial şəbəkələr fəal olan bir zamanda fikirləşdik ki, onlayn TV-mizi yarada bilərik. Bu da nə səbəbdən doğdu? Bəzən görsən ki, bizi verilişlərə dəvət edirlər. Məsələn, verilişin aparatçısından bir soruşur ki, bu veriliş neçə dəqiq olacaq? Aha. Deyir, məsələn, 55-dir. Amma iki nəfər dəvət ediblər, biz də onlarla fiziki məhdudiyyətli insan oturmuşuq. 45 dəqiqə bunlar verilişdən danışırlar, amma heç nə bizə ya, tərəf bir söz demirlər, nə bizdən bir söz soruşmurlar. Və belə fikirləşdik ki, mütləq lazımdır ki, biz öz televiziyamızı yaradaq. Aha. Əlilliyi olan insanlar, fiziki məhdudiyyətli insanlar əl-ələ verək və bir kamera alaq, mikrofon alaq, öz problemlərimizi işıqlandıraq və onun həlli yollarını göstərək. Və biz ilk dəfə hətta belə Sosial Təminat Naziri ilə biz görüşəndə, o vaxtda Sosial Təminat Naziri yeni dəyişilmişdi, Səlim Müslümov Sosial Təminat Naziri təyin olunmuşdu. Mən Səlim müəllimlə də görüşəndim ki, biz istəyirik fiziki məhdudiyyəti insanlarla dövlət arasında bir körpü rolu oynayaq. Ən azından bu insanlar bizə inanır. Bax, mən özüm də fiziki məhdudiyyəti insanam. Başqa bir fiziki məhdudiyyəti insan mənim sözümə daha çox inanır. Bəli, onlardansa. Onlardanam mən. Bəli. Biz onların məsələsində köklü problemlərin, biz demirik ki, məsələsində kim nə istəyirsə verə bilərik. Amma bunların hamısını bir yerə yığıb çıxış yolu tapa bilərik. Ən azı nazirlikdə dəyirmi masalar keçirdək, görüşlər keçirdək. Nazirliyin məsələsinin işlə əlaqədar şöbəsi fiziki məhdudiyyətli insanlarla görüşsün, onları dinləsin. Müalicəyə aidiyyəti olan bir şöbə fiziki məhdudiyyətli insanlarla görüşsün. Nazirimiz də bunu dəstəklədi. Və inanın elə olur ki, biz çəkilişlərdə nazirliyin bizi harada görürdü, ilk bizim mikrofona müsahibə verirdi ki, çünki başqa TV-lərdən biz ona biraz doğmuyuq. Və bütün strukturanı da nazirimiz tapışırıb ki, Araba TV hara getsə, Sosial Təminat Nazirinin balansında olan bütün binalar, onların üzünə açıq olmalıdır qapısı. Və belə deyim, Avropa oyunları zamanında Sosial Təminat Nazirimiz ilk dəfə məni Crystal Hall'da Taekwondo meydançasında görəndə mən onun gözlərində sevinç gördüm. Və hətta belə deyim, o biz qarşı-qarşı olan tribunalarda yox, o bir anlıq çöndü, əlin qaldırdı yuxarı, bizi belə səslədi, salamlaşdıq biz. Sonra da çıxanda biz çöldə də salamlaşdıq, şəkil də çəkdirdik. Və səhərsi günü baş nazirin mavini Əli Əhmədovla eyni məkanda bizi görəndə daha da o qürurla sevindik və Əli Əhmədov göstərdi ki, bax, ilham oradadır. Bizimkilər oradadır. Bizimkilər oradadır, bəli. Bizim o Avropa oyunları zamanı ora gələcəyik. Tələsməyin, müəllim, tələsməyin. O verilişin mövzularını xahiş edirəm, əlimdən almayın. Hələ o mövzuya gələcəyik inşallah. Deməli, yenə anladığım qədər Arabası TV-nin əsas məqsədi bu problemlərlə üzləşən, əlaxüsus da fiziki məhdudiyyətli insanların sözlərini, mesajlarını adəti qurumlara çatdırmaq. Bəli, düzgün çatdırmaq. Düzgün çatdırmaq. Düzgün çatdırmaq. Amma sadəcə bundan kifayətlənmirsiniz də siz? Xeyr, bu təkcə bundan kifayətlənmirik. Biz həm Aha. də, belə deyim, bax, sosial roliklər çəkməyə hazırlaşırıq. Hal-hazırda Sosial Təminat Naziri, Milli Qəhrəmanlar İctimai Birliyi ilə birgə layihəsi vardı. Onlar bizə sifariş verdilər. Bir milli qəhrəman haqqında sahil müəllimdə milli qəhrəman, aha. sağ milli qəhrəmanlarımızdan biridir. Allah can sağlığı versin. Allah can sağlığı versin. Onun barəsində biz film çəkdik. Aha. 20 dəqiqəlik bir film çəkmişik. İnşallah sentyabrda o filmin təqdimatı olacaq. Və mənim ətrafımda siz bir mənim kimi fiziki məhdudiyyəti əl arabasında olan bir dostumuz var. 15 yaşında bu insan Sara TV-də çalışır. İndi ad çəkmək, reklam olduğunu. TV-lərdə çalışıb, sonradan bu avtomobil qəzasını qurur. Mən adı Amiddir. Amidlə bərpa mərkəzlərinin birində tanış olmuşam. Demək, belə deyim də, ona yenidən bir həyat eşqini oyatmışam ki, onda bu son deyil. Və mən onun kompüterdə, internetdə
maraqlı işlərinə baxmışam. Görmüşüm ki, bu insanın potensialı var. Bu insanın sadəcə buna kömək eləmək lazım, dəstək olmaq lazım ki, bu harasa çıxsın. Və mən bu TV-ni yaradanda da ilk Amidə zəng eləmişəm ki, Amid, dur, gəl bizə, belə bir fikrim var. Amid gəlib, hə, qardaş, fikrin nə dedimişəm, belə-belə, bu işləri belə görək. Amid göz bildiyindi və biz başlamışıq ətrafımıza ocaq, bizə uyğun, bizə lazım olan insanları toparlamağa. Bəs belə bir, mən burada xoşlayıram şəxsi suallar verməyə. Özür istəyirəm əvvəldən. Bəs ümumiyyətlə, ad çəkməmək şərtilər, sizə ümumiyyətlə dəstək olanlar varmı? Məsələn, bu arabaçı TV işində. Dəstək, mənəvi dəstək olanlar çoxdur. Yox, biz mənəvi olaraq 8 milyon xalq hamımız dəstək olacaq sizə, bu problem deyil. maddi dəstək olanlar varmı? Maddi dəstək demək olar ki, yox. Yox, yox. Hələ ki, yoxdur. Hələ ki, yoxdur. Və bir söz deyim ki, bu hələ ki, yoxluğu bəzən adamı düşündürür. Niyə hələ ki, yoxdur? Doğrudan mı bizi görmürlər, yaxud görmək istəmir? Axı, belə götürsək, bizim çəkdiyimiz zəhmət, əmək göz önündədir. Bəli. İndi sən desən, Avropa oyunları keçməyin. İndi Avropa oyunları keçəndə mən bir məsələ tutunacaq. Onu gələcək, gələcək. Elə ki, maddi dəstək duran yoxdur. Amma mən inanıram ki, bizim verilişlər, məsəl üçün, bu sizin axırıncı verilişdir, birinci verilişdir. İnanıram ki, sizinlə bağlı hələ ayrı işlər də görəcək, sizin fəaliyyətlə bağlı, arabası təbəklə bağlı. İnşallah. Bəlkə də bircə layihələrimiz oldu. İnşallah. Mən inanıram ki, sosial şəbəkələr, yenə də sağ olsun sosial şəbəkələr, sosial şəbəkələrin köməyi ilə biz sizə bəlkə də dəstək tapa bildik. Şəxsən mən əminəm və bilirəm ki, insanlar amma var. Bəli, bu məsələyə toxunum. Buyurun. Maddi dəstək bizə, on deməsəm günah olar da, məsələn, Beqokun icraçı direktor götürür, Elçin müəllim. Aha. Bizə maddi dəstək olub bəzi avadanlıqların alınmasında. Çünki biz onlarla görüşdük. O Olimpiya oyunlarından qabaq ki, biz veriliş hazırlayıq, arabası TV olaraq biz dedik, müraciət etdik ki, bizim YouTube-da işlərimizə baxın. Bu cür ki, gözəl məkanlar salınır. Biz o məkanlarda əl arabasında gedək, gəzək, baxaq və çəkilişlər eləyək. Bizim kimi fiziki məhdudiyyətli insanlar da bu oyunlara dəvət eləyik. Bəli. Baxsınlar ki, əgər doğrudan da orada İlham rahat gəzə bilirsə əl arabasında, deməli, o üçün də şərait var. Bizə imkan yaradıldı, 4 məkanda biz çəkiliş elədik. Crystal Hall-da, Su Arenasında, ondan sonra Köroğlu metrosunun yanında, Yüngül... Gimnastika. Gimnastika arenasında və Alça Muzeyin yanındakı İdman oyunları sarayı, köhnə əl oyunları sarayında bəli. Aha. Dördündə də çox gözəl şəraitin yaradıldığını gördüyümüz. Və verilişimizi hazırladıq, fiziki məhdudiyyətli insanlar da bu oyunlarda aktiv və tamaşaçı olmağa dəvət edilir. Yəni ki, hörmətli dostlar, anladığınız qədər bugünkü verilişin baş sponsoru Beqok idi. Biz Beqokun reklamına varırıq. Əlbəttə, bu zarafatda sağ olsunlar ki, dəstək olublar. Mən demək istədiyim nədir? Mən son zamanlar bir şey anlamışam, müəllim. Yəni, kifayət qədər, bax, bilirsiniz ki, misal üçün, indi internat məzunlarına bağlı kifayət qədər işlər görürük IMSİT çərçivəsində. Və mən anladığım bir şey var ki, əslində Azərbaycanda dəstək olmaq istəyən və dəstək ehtiyacı olan insanlar arasında bir dənə problem var. Onların arasında, onları birləşdirən bir şey yoxdur, bir körpü yoxdur. Misal üçün, mən şəxsən tanıyıram elə insanlar ki, hansı ki, kifayət qədər imkanlıdırlar, belə deyək. İmkanlı olmaqla bir yerdə ürək açıqdırlar və paylaşmağa sadəcə yer axtarırlar ki, mən misal üçün harada nə eləyə bilərəm. Və misal üçün biz onda tanış olanda, misal üçün o IMSİT fəaliyyətlə tanış olanda başa düşdük ki, misal üçün bunlar bu ola bilər. Və yaxud da hər hansı bir təşkilatlar var, hər hansı bir dövlət qurumları var, hansı ki onlara doğrudan da maraqlıdır bu işdə. Sadəcə doğrudan da əgər bir insan keyfiyyətli iş görürsə, onu da tanıyacaqlar. Mən sizi əmin eləyə bilərəm ki, yəni əlbəttə ki, bu biraz vaxt tələb edir və biraz keyfiyyətin həmişə yüksək səviyyədə saxlanılmaz. Deməli, İlham müəllim, keçirik sizin sevdiyiniz mövzuya. Dediyim kimi, verilişin əvvəlində, amma keçməmişdən əvvəl bir dənə şey xatırladım. Hörmətli dostlar, bizə qulaq asan həmkarlar, qardaşlar, bacılar və hamı, siz bizə mesaj ata bilərsiniz. Mesaj atmaq üçün siz irəli.az saytına girirsiniz və mesaj göndər funksiyasından istifadə edərək İlham müəllimə öz ürək sözlərinizi çatdıra bilərsiniz. Əlbəttə ki, mənə də tərif və tənqid həmişə açıqam. Yəni, bunun üçün əlbəttə ki, Facebook qutuma da bilərsiniz, amma ki, buradan da göndərə bilərsiniz ki, hamı oxusun və söz verirəm ki, oxuyacam, əgər ki, məni təhqir eləmirsiniz. O şəkdə. Deməli, təhqir eləmirəm. İlham müəllimə ürək sözlərinizi, suallarınızı yönləndirə bilərsiniz və inanıram ki, İlham müəllim də ürək nöqtələri cavab verəcək. İndi isə keçirik İlham müəllimin ən sevdiyi nöqtəyə, ən sevdiyi mövzuya, ən aktual mövzuya ki, Avropa oyunları. Necə oldu ora qoşulduz, niyə görə qoşulduz? Amma xahiş edirəm tələsməyə, yavaş-yavaş, detallı şəkildə mənim özümə maraqlıdır bu. Buyurun. Avropa oyunları
ərəfəsində bir gözəl bir insanla tanış oldum. Aha. Əligül də o adamın adı. Sosial şəbəkədən, Facebookdan tanış oldum və mən onu dəvət edim mərkəzimizə, biz onunla görüşdük. Görüşdük və belə qərara gəldik ki, könüllüyə fiziki məhdudiyyəti insanlar da cəlb edək. Və bu işdə mən nə üçün maraqlıydım? Bildiyiniz kimi mən 21 ildir əl arabasındayım. Bəli. 21 ildə elə bir işlər görmək olardı ki, biz onu görə bilməmişik. Bəlkə də o elə bir 21 ildə görülməyəcək. Amma bu Avropa oyunları zamanı bu işləri sürətləndirmək olardı. Bax, biz həmişə, belə deyim də, çox istəyirdik ki, elə bir arenalar olsun ki, biz o arenaları rahat girib, rahat çıxa bilək. Bu Avropa oyunlarında mən o arenaları öz gözümlə gördüm. Gözüm orada iştirakçısı oldu. Və mənim marağım, heç kimə bildirmədiyim bir marağım vardı ki, minlərlə insan bu Avropa oyunlarda bizi görməlidir. Bəzən insanlar var ki, öz fiziki məhdudiyyətli övladlarını gizlədirlər. Bəli, təəssüf ki. İnandırım sizi, yüksək vəzifəli məmurlar var ki, öz övladlarını gizlədirlər. Deputatlar var, öz övladlarını gizlədirlər. Amma bu insanlar bilsələr ki, bunları gizlətməyib. Bu tip insanlarsın, gözəl bir cəmiyyət yaratsalar, minlərlə insanlara yaxşılıq etmiş olurlar. Bu səbəbdən mən gizlin bir plan çizdim. Plan çizdim ki, bu plan nə olmalı idi. Bu təxribatın gözəl forması idi, belə deyim. Mərkəzimizin direktoruna da danışdım ki, bu haqda bu bizə verilən bir şansdır. Bu Avropa oyunlarından biz özümüzü çox yüksək səviyyədə göstərməliyik. Göstərməliyik ki, sizin düşündüyünüz kimi əlil, yaxud fiziki məhdudiyyətli insan bir çoxlarının qəbul elədiyi vergiyim, ört-yatım o insanlardan deyil. Yaxud əlil dirənçi gözünə baxdığınız insanlardan deyil. Bu insanlar zəhmətkeş, çalışqan, pozitiv, həyat eşqi, ruhu olan insanlardır. Yetər ki, bu insanlara şərait yaratırsın. Bütün A'dan Z'yəcən. Necə sizin bir kitabınız var ya, A'dan Z'yəcən. A'dan Z'yəcən şərait yaratırsın. Mənim kitabımı reklamı getdi. Əgər məsəlisin, mən bir əl arabasında, evdən, məsələn, tutaq ki, mən oluram Ramanıda, amma iş yerim şəhərin mərkəzindədir. Nəqliyyat struktur gözəl olmalıdır, əl arabasına uyğun olmalıdır ki, mən çalışdığım məkana gəlib rahat işləyə biləm. Çalışdığım məkanda əl arabasına müəssərlik olmalıdır. Daha biznes mərkəzindəki kimi yox ki, nərdivanla məni əllə qaldırırlar bu cür biznes mərkəzi gəlir, o da pantis olan. Yəni bu şəraitlər yaradılmalıdır. Biz də çalışdıq ki, bunları daha çox göstərək ki, ha, biz varıq, bizə bu şəraitləri yaratsınız. Görün biz nə edirik. Biz daha da xeyir əməl ola bilərik. Yəni, aha, bu vətənə daha da xeyirxax işlərimizlə qulluq eləyə bilərik. Yəni, mənim bəzi dostlarım var, deyir ki, jurnalist dostlarım var, deyir, soruşdular, sən o vaxtda Qarabağda könüllü olmuşsan, indi də burada könüllüsən. Deyirəm ki, o vaxt əlimizdə silah idi, indi əlimizdə kameradır, mikrofondur, amma amal, məqsəd eynidir, vətənə xidmət. Bir ingilis var idi, Avropa oyunları zamanı mənə yaxınlaşdı, deyir ki, şərq insanları susuz, biraz bizdə belədində demokratiya, insanlara baxış bir o qədər yüksək deyil. O ingilis tərcümə ilə mənə bir sözüdür. Dedi, əgər sənin zəhmət və düzgün qiymət verə bilsələr, bugün dövlət başçısının apardığı sosial siyasətin ən bariz nümunəsi sənsən. Onu öz əməyinlə göstərirsən. Əgər ki, əgər siz oradasınızsa, deməli ki, iş gedir. Bəli, deməli, sosial siyasət düzgün aparır. Anladım. Aha. Amma mən orada olmasaydım, o onu hardan görəcəkdim? Düzgün. Yəni, faktik olaraq siz orada dövlətin apardığı siyasəti təşviq edirdiniz. Bəli. Subut edirdiniz, sağ olasın. Mənim kimi də 20 nəfər fiziki məhdudiyyətli insan, onlardan ona yaxın əl arabasında idi. Bir nəfər iki gözləri görməyən insan idi. Çox savadlı, mədəni bir insandır və qalanlarda gəzən insanlar. Və hətta biz birində nə qədər yorulsaq da, bəzən orada adam yorulur, amma hər an biz pozitiv və şəriyik. İnsanlarda şuur dəyişməlidir.
bizim fiziki məktəbdə insanlara baxış, şuur dəyişməlidir ki, bu insanlardan yəni mənfi yox, müsbət enerji alasın. Hamı kimdən dost olmaq istəyir, müsbət enerji verən bir insan. Mənfidən hamı qaçır. Belə gəl ki, biz bunu başardıq. Biz bunu başardıq və inandırım sizi, mən Avropa oyunlarında hansı zala, hansı məkana girdimsə, ilk öncə məni ingilis sözlə qarşıladılar. Elə bilər xaricisi. Elə bilirlər ki, mən xarici vətəndaşım. O ingiliscə deyirdi ki, buyurun, xoş gəlmişsiniz. Mən də Azərbaycan dedim, gəl, çox sağ ol. Xoş gəlmişsiniz. Hətta mənə elə gəlir ki, bütün belə deyim, yüksək vəzifəli məmurlarını da çox sevə bilir. İlk öncə elə bilirlər ki, mən xarici vətəndaşım. Ha, aydındır. Bir dənə, bizdə bir dənə mesaj qutusuna mesaj gəlib və burada, deməli, Valeh adlı bir oxucumuz, dinləyicimiz yazıb ki, bizə təşəkkürlər, iradio belə mövzulara toxunduğunuz üçün dəyməz, xoşdur. İlham müəllim və Arabası TV fəaliyyətində uğurlar arzu edirəm, nöqtə. Çox sağ ol, Valeh, minnətdarıq. Valeh, yəni, bilirəm ki, Arabası TV-nin fəaliyyətində yaxından iştirak edən bir şəxslərdən biridir. Onu da Allah ürəyincə versin və bütün etdiyi işləri sağ olaraq yazsın. Və inanırıq ki, yer gəlmişən o məsələyə qayıdacaq Arabası TV-nin fəaliyyətinə də. Və inanıram ki, işləriniz və uğurlarınız daha çox olacaqdır. Buradan Valeh bizi eşitirsə, salamlarımı çatdırıram. Valeh bizim gəzən ayağımızdır. Allah bir yaxşı. Deməli, mən İlham müəllimin Facebook-da yaxında təzə dost olmuş Facebook-da. Orada da ən çox ən bəyəndiyim şəkillərdən biri Cənab Prezident olan şəkildir. İstərdim ki, bu barədə danışasınız ki, necə oldu, nətər oldu, nə hisslər keçirdiniz. Baxmayın da, koskoca şey, ölkənin prezidentidir. Adam çox həyəcanlanır, həqiqətən. Sən müharibəni görmüş bir insanı həyəcanlandırmaq o qədər asan deyil, amma ölkə başçısı ilə görüşəndə inandırım ki, çox həyəcanlanır. Siz yerində durmuşdunuz, o yaxınlaşdınız. Siz yoxsa dedilər ki, yaxınlaşacaq? Yox, onlar medal təqdim etmədən aşağı düşürdülər. Mən cənab prezidentin şəklini çəkmək istədim. Və cənab prezident dedi ki, yox, dayan, məndən aldı fotoaparatı, onu verdi Valihə. Valih bizim Arabası TV-də çalışan insan, çox gözəl insan. Verdi Valihə və Valihin həyəcanı, yüksək həyəcanı mələk Valih yox idi orada. Və mən Valihin də həyəcanı olmağını duydum. Dedim ki, Valih, şəkil yaxşı çəkin, qəşəyə çıxsın. Yavur olmuyor. Bu şəkil məsələsinə, mən həmin günü evə çatanda artıq mənə məlumat çatdırdılar ki, 780 nəfər o şəkili profil şəklidir. 780 nəfər? 780 nəfər, elə 2-3 saatin ərzində. Aha. Onlarla sayıd, televiziyalar bundan məlumat verir. Və bir neçə insanların buna yanaşmasını mən gördüm. Cəmiyyət, özüm burada bir üzə. İlhamı tanımayan yüzlərlə insan ya yaxşı, ya pis yaxşı. Bəli. Bəzən görürsən ki, hətta eləsi var ki, tanıyır və ilhamın kim olduğunu, amalı, məqsədin bilir. Amma şəkilin altına öz daxili çirkinliyini yazır. Yanaşmayan sözlər yazır. Özünə yanaşmayan. Bir sən əvvəla belə götür ki, bu ölkə başçısıdır. Bəli. Hər bir insanın siyasətinə sən tənqidi yanaşa bilərsən. Normaldır, bəli. Normaldır. Sən müxalifətçi də ola bilərsən, iqtidar da ola bilərsən, yaxud bir tərəf də ola bilərsən. Bəli. Ümumiyyətlə, heç bir siyasi maraqların yoxdur. Məsələn, mən heç bir partiyanın üzvü deyirəm. Mənim bir partiyam var, fiziki məhdudiyyəti insanları gözəl firavan gün görmələrini arzulamaq partiyası. Aha. Yəni ki, bizim ölkəmizə tam bərabər hüquqlu cəmiyyət yaradılsın. Aha. Arabası TV də inşallah buna çalışır. Bəli. Media dəstəyi də Arabası TV o partiya. Aha. Mənim prezidentlə görüşməyim, yəni yaxud prezidentin bir fiziki məhdudiyyətli insanla görüşməyi, bunun hər cürə yozanlar oldu. Yox, onları boş verəm, məlim, onları boş verəm. Onları da boş verdim, heç bir... Onları boş verək. Şəkil əslində çox gözəl görürsən əldə. Çox, mən o şəkilə baxdım da oradan, yəni, ləzzət elədim o şəkil mənə, çox xoşuma gəldi. Belə pozitivli hiss olunur. Doğrudan da, yəni, bu şəkili baxıb bəyənməmək çətin bir şeydir, amma mən doğrudan çox böyük bir həzz keçirdim o şəkilə baxanda. Çox xoşuma gəldi. Mən o şəkildən öncə də hətta onu deyim ki, biz Avropa oyunlarının açılış zamanı həmin oyunların iştirakçısı idi, o açılışın iştirakçısı idi və orada çəkiliş eləyirdik biz.
Məsələn, mən bizim Paralimpiya Komitəsinin, Paralimpiya ailəsinin ən gözəl, ən fəxrli insanlarından biri İlham Zəkiyevin məşəllə meydana gəlməsi, bunu heç kim bilmir. Halbuki onun məşəllə, məşəli yandırmasını cənab prezidentimizin istəyi olub ki, İlham Zəkiyev yandı. Bu özü bir mesajdır. Əlbəttə ki. Bu Qarabağ, İlham Zəkiyev özü Qarabağ qazidir, gözlərini vətən yolunda itirib. Bu özü bir mesajdır. Bu bizə düşmən olan dövlətlərə bir mesajdır ki, biz öz insanlarımızla necə dəyər veririk. Cənab prezidentin də mənimlə görüşməsi də bir mesajdır. Mən də Qarabağ qazısıyam. Amma və mən ümid edirəm ki, cənab prezident, mən cənab prezidentdən onunla görüşmək arzusunda olduğumuzu bildirdim. Aha. Arabası TV komandasının görüşməyi və ümid edirəm ki, cənab prezident vaxt tapacaq, vaxt bizə vaxt ayıracaq, İnşallah. Bizimlə görüşəcək və mən orada ümumiyyətlə ölkəmizdə fiziki məhdudiyyətli insanların durumundan cənab prezidentə danışmaq istəyirəm. İnşallah. Və gələcəkdə mənim kimi insanların şəraitinin nə cür yaxşılaşdırılması, onlar üçün nələr etsək daha gözəl olmasını, bu insanların gələcək arzuları nədir, onları cənab prezidentimizə çatdırmaq istəyərdim. Və mən, belə deyim, biz çəkilişlərdə olduq, Milli Məclisin deputatlarla da görüşürük və mən çox istəyərdim ki, bizim Milli Məclisdə fiziki məhdudiyyətli insanlarımız olsun. Bəli. Öz namizədliklərini versin, irəli. Var, savadlı, mərifətli, qanacaqlı. Məncə artıq paralimpiyacımız var, iki qat paralimpiya çempionu. Məncə o rahat hazırlaşa bilər. Bəli, çox rahat da ola bilər. İlham Zəkiyev də ola bilər. Amma mən istəyərdim ki, əl arabasında olan, xüsusən əl arabasında olan olsun ki, o Milli Məclisdə əl arabasına şərait yaradılsın. Ha, okey. Biz, müəllim, belə bir şey olsa biz də irəli radio olaraq, mən şəxsən Toğrul olaraq bu işə biz də dəstək olacağıq ki, belə də bir, yəni bu əslində doğrudan da insan hüquqlarının tam bərabər hüququnu sinif edir. Müəllim, belə bir sual verim sizə. Dinləyicilərimizə maraqlıdır deyək. Siz Avropa oyunlarında iştirak elədiniz bir könüllü olaraq. Nə öyrəndiniz əsas? Məsələn, nə təcrübə əldə elədiniz? Ən çox nə xoşunuza gəldi, belə deyək. Mən ən çox xoşuma gələn, bunu tam səmimi deyirəm, insanlar o qədər mehriban idi. Bəzən mənim, belə deyək, bəzi dostlarım var. Onlar şikayətlənirlər ki, bizi gördülər, qulaq çəkdilər, bizi gördülər, belə elədilər. Amma mən o insanlara o qədər mehriban, o qədər pozitiv, bəlkə də mən onlara qarşı pozitiv mehriban edim deyə onlara da məcbur olur. Amma yox, gördüm ki, olan da içindən gəlir. Sən toplum halında olanda çox maraqlı olur. Və o maraqlı insanlar içində də bir çox maraqlı insanlar var idi. Və o coşkunu Avropa oyunlarında ki, özüm də məsələn köhnə idmançıyam. O idmana həvəs, idmançıları ruhlandırmaq. Çox maraqlı idi Avropa oyunları. Bir də bir şey deyim. Ən çox hansı, yəni paralimpiyacılar çıxmaq şərtində, mən maraqlı ki, ən çox hansı idmançıyada keçid edirdiniz? Kimi udmağını istəyirdiniz? Paralimpiyacılar çıxmaq şərtində. Paralimpiyacı çıxmağına, bax belə deyim, mənim bir paratakvandoçu dostum var. Anar Hüseynov. Aha. Anar əslən Mingəçevirdəndir və o uşaq vaxtı elektrik enerjisi tərəfindən zədə alıb, belə deyim, tok vurub, iki qollarını itirib. Anarla biz uzun müddət o köhnə dediyim əllər evi, hal-hazırdakı sağlamlıq imkanları məhdud Beşər Abitəsi mərkəzində yaşamış o. Anar takvandona məşğul. Avropa Dünya Çempionatlarında iştirak edib. Anarın bir gözəl müəllimi var, Əvəz Teymurxanov. Səhv eləmirəmsə Teymurxanov. Bəlkə familiyasını səhv edim. Onun oğlu. Adı yadımdan çıxdı. Takvandoda. Onun hər zaman çıxışı, belə deyim, ilkin oyunlarından biz orada idi, o mən, Vali, bizim dostumuz Amin. Atası da tribunadan baxırdı və belə deyim, hətta onun bir neçə döyüşünü cənab prezident də izlədi. Hətta onun final döyüşü ki, məsələn, bir ata özü də fəxri müəllimdir. Ayxan deyildi adı. Ayxan. Ayxanın qələbəsi daha ürəyimci oldu. Ayxan, yəni, baxdım mən daha görüşlərə. Eyni anda, belə deyim də, Ayxan qalib gəlmədi. Ayxanın uzun illərdir bu idmana can qoymuş atasının qələbəsidir. Atanın bəlkə dili tutulmuş söz danışan birdir. Sevicdən.
ki onun əməyinin bəhrəsi meydanda özünü göstərirdi. Ha olsun, ha olsun. Deməli, Ayxana başa işlədiniz. Ayxana və voleybolçu qızlarımız. Ha, voleybolçu qızlarımız. Voleybolçu qızlarımız nə oldu axırı? Voleybolçu qızlarımız çox təəssüf ki, qızdılar. Qızdılar. Amma deyərdim ki, mən ən gözəl, ən şən, ən mehriban, ən güləriz qızlar bizim voleybolçu qızlardır. Siz orada müsabiqə etmişdiniz? Müsabiqə yox, amma tez-tez görüşürdük, onlarla şəkil çəkdirirdik və onların məndə bir çox şəkilləri vardı və onların Arizonada deyilən bir yerdə onların müsahibə zamanı bir çox insanlara çəkdirdi, mən şəkillərini çəkmişdim. Hətta elə oldu ki, bir sonuncu oyundan əvvəlki oyunu udanda onların toplum halında şəkil çəkdirirlər. Biz fotoqraflar olan önünə keçib şəkil çəkirik. Mən sevincimdən özümü saxlayamadım. Bu qızların arasına qatıldım və şəkil çəkdik. Səhərsin düz bir ingilis, o işə baxan ingilis əlində bir kağızla gəldi ki, biz sənin sevinci başa düşürük. Biz bilirik sən çox sevincək oldun. Belə deyim də, sevincdən doğan səbəb idi ki, sən onlarla birgə şəkil çəkdirmək istədin. Amma belə etmə, çünki Rusiyanın başqa ölkəndə jurnalistləri, fotoqraflar var ki, onlar da şəkil çəkdirmək istəyir. Biz qoymayan da deyirlər ki, bəs nə oldu, Azərbaycanlı çəkdirir, biz yox. Və mən deyim ki, yaxşı, bunu nəzərə alalım. Və o qızların, belə deyim ki, bir çox ilə indi hal-hazırda Facebookda dostluq eləyirik. Vah, yaxşı. Sonra evdə problem yaranmır mı? Yox, yox, belə şey evdə problem yaranmır. İlham müəllim, belə bir şey deyim də, indi bizə qulaq asan dinləyən gənclər var. O ara nə məsləhət görə bilərsiniz? Mən misal üçün bilirəm ki, öz şəxsən misalımdan bilirəm ki, gənc vaxtı insan problem olmalı olmayan bir çox şeyi problem edir. Gözündə bəli, böyüdür. Bəli. Siz, mən misal üçün belə kifayət qədər keçmə-keçdə yol getmiş bir insansınız və yəni bu həyatda yəni də pasivliyi qoruya bilmirsiniz. Yəni sizin də məqsədləriniz var, buna nail olmuşsunuz bütün problemlərə baxmayaraq. Ən çox nə məsləhət görədiniz bizim gənclərə, bizi dinləyən insanlara? Vallah, gənclərə deyərdim ki, gənclik o belə deyir də, orqanizmdə qanın fontan vuran vaxtlar, enerji bulan vaxtlar. Enerji üzə elə şeyə sərf edirik ki, gələcəkdə onun bəhrəsini görə bilir. Və bugünkü gəncliyi, mən ümumiyyətlə, mən belə ali təhsil ala bilmədiyimə görə. Yəni deyirəm ki, Sovet ordusundan gəldim, könüllü olaraq döyüşlərə qatdım və ali təhsil alamadım. Bu yanığı mənim içimdə var, amma savadlı, gözəl, tərbiyəli, təhsilli insan görəndə elə biləm ki, öz doğma bir insanımı görür. Ona qarşı hörmətin 1000 artır. Amma bəzən görsən elə gənclərlə rastlaşsan ki, həyatın belə evində belli bir həyat sürür. Bir telefon, geyim forması bilinməyən, saç düzümü bilinməyən və həyatda heç bir məqsədi olmur. Nə məsələ görürsün insanlarım ya? Allah, gözəl oxusunlar, mütləq gözəl təhsillər olmalı. Və hər hansısa bir sənəti öyrənsinlər. Yəni, o qobusnamədən oxumuş o beləsinə. Elm, sənət, peşə öyrənməlidirlər. Və yüksək əxlaqa malik olmalıdırlar. Əxlaq vacibdir. Bəli, bugün vacibdir. İnsanlar arasında davranış, yüksək davranışa. Bəzən görsən ki, biri telefonla danışır, söhüşün biri bir köpüydü, yanında ətrafından gedənlərin kim olduğunu heç fərqindədir. Amma bəzən görürsən ki, bir insan uzaqdan qaçaraq gəlib sənin ağır bir yükə yardımcı olmaq istəyir. Amma budur, əxlaq budur, davranış budur. Və belə bir sual verim sizə. Biz bilirik ki, mən bilirəm, gənclər hələ bilmir. Siz Paralimpiya komitəsində də çalışırsınız, fəaliyyətiniz var, yəni, məsələn, fəaliyyət. O barədə danışa bilərsinizmi? Necə olub qoşulmuşsunuz? 96-cı ildən Paralimpiya Komitəsi, səfərim 96-cı ildə yaradılıb və mən o vaxt, bayaq dediyim kimi, indiki sağlamlıq imkanları məhdud mərkəzdə yaşayırdım və mən kamandan ox atma üzrə idmanla məşğul oldum. 2 ilə yaxın məşğul oldum bu idmanla və ölkəmizdə Respublika çempionu oldum. Amma sonra səhhətimə görə mən Ukraynaya müalicəyə gedəsi oldum. Təkcə səhhətimə yox, bəzi məsələlər də var idi. Ukraynanın Krım vilayətində Sayki şəhəri var. Orada Burdin Kadına sanatoriya var. Yəni, əl arabasında olan insanlar üçün çox gözəl bir sanatoriyadır. Demək olar ki, mən 10 il müddətini orada yaşamışım. Yəni, gedimli, gəlimli, bəzən olub ki, 2 il, il yarım orada qalmaqla yaşamışam. Mən sonradan qayıtdım, öz yaşadığım yerə qayıdanda
bizim mərkəz tamamilə belə deyim də yenidən qurulurdu. Və mən girdim içəri, maraqlandım. Görüm tikintini kim aparır, necə aparır. Gördüm tikirlər də. Gözəl bir bina tikirlər, amma bəzi detallar var ki, məsələn, ola bilər ki, bax siz elə bir binaya baxırsınız ki, bina gözəldir. Bax, 3 alov qülləsi binasına deyə də. Gözəl binada, məsələn, Qız qalasından sonra bizim ən gözəl ikinci atributumuz. Bəli. Amma mən o binaya başqa cür baxıram. Məsələn, sənin üçün gözəldir, mən girirəm, görürəm ki, pantusu yoxdur o bina. Deməli, o binanın gözəlliyi mənim gözümdə olur heç. Heç, bəli. Məsələn, mən o binaya girib rəhbərinə müraciət edirəm ki, gözəl şərait var, amma bu gözəl binadır. Ölkəmizin ikinci atributudur. Burada bir pantus yaradın, fiziki məhdud insanlar da rahat gəlsin. İndi söz veriblər ki, düzəldəcələr. Biz inşallah gedib ona baxacaq, çəkəz bir də. Mən maraqlandım mərkəzin o tikinti rəhbəri ilə. Bəzən elə detallar var ki, əl arabasına uyğun deyil. Amma onlar bunu bilmir. Məsələn, mən onları başa saldım, belə götürəm. Belə deyim də, sanuzilər var. Yaxud, əgər yolda əl arabasında olan insanlar üçün daha fərqli olmalı. Bəli. Onun qıraqlarındakı dəmirlər tutub oturmaq rahat, yaxud o əl arabasından istifadə edən o tamam tualet əl arabaları tamam fərqli olmalıdır. Və mən o mərkəzdə bir neçə detalların, bir neçə yerlərin dəyişdirilməsi təkliflərini də verdim. Bizim mərkəzimizə köhnə vaxtında idman zalı yox idi. Kiçik bir zal var idi, amma həmişə arzusun dedim ki, orada böyük bir idman zalı olsun, biz orada idmanla məşğul olsun. Ümumiyyətlə, fiziki məhdudiyyətli insanların mütləq idmanla məşğul olması vacibdir. Hı-hı. Onların həm sağlamlıq, həm də o mənfi fikirlərdən uzaq olur. Çox sağ olsun, Paralimpiya Komitəsinin prezidenti, Sosial Təminat Nazirinin birinci mavini İlqar Rəhimov mənimlə görüşdü, mərkəzə baxdıq, mənim fikirlərimi, arzularımı dinlədi və çox gözəl də yanaşdı. Hal-hazırda bizim mərkəzdə böyük bir idman zalı var. İnşallah bir gün siz də gələrsiniz. Və belə deyim, mərkəzimizdə ona yaxın kurs var. Bu kurslardan da əlavə o kurs alan insanlar ağac oyma, rəssamlıq, bərbərlik, tikiş, toxuculuq, sonra kompüter kursları və bu uşaqların içində kimin idmana həvəsi varsa biz onları Paralimpiyaya uyğun yönləndirirsiniz. Hansı fiziki məhdudiyyətli insanlar hansı idmanla məşğul ola bilər, ora yönəldirik. Və bunların içində seçim edirik. Məsələn, belə götürür. Mən və məni İlqar müəllim ora işə götürdü. Mən Paralimpiya Komitəsinin koordinatoru olaraq mərkəzdə işə düzəldim. Mən nə edirəm? Mən o kurs oxumağa gələn insanlara baxış keçirirəm. Maraqlanıram, onların xəstəlikləri nədir, hal-hazırdakı vəziyyəti nədir, gələcəkdə bu vəziyyətdən hansı fəsadlar ola bilər, gələcəyi necə ola bilər bu insanın, bu insan hansı idmana uyğundur və müraciət edilən bizim təlimçi məşqçilərimizə. Məsələn, mən kamandan ox atmanın və qılınc oynatmanın bir günlük təlimlərin salırıq mərkəzimizə. Biri var o uşaqlara danışaq, bir də var onları göstərək. Böyük bir zalımız var, uşaqlar dairəvi stolda otururlar. 3-4 özləri kimi fiziki məhdudiyyətli insanlar, gəzən yaxud əl arabasında olan insanlar kamanla ox atır, yaxud arabada oturub qılınc döyüşdürür və bunların da həvəsləri yaranır, həvəs oyanır bunlarda. Elə orada da sual verirlər, nə cür oyləmək olar, nə cür bu idmana yazılmaq olar. Trenerlər də baxır, bəzən görürsən ki, məsələn, 15-20 nəfər müraciət edir, amma sonunda heç kim gəlmir bu idmana. Amma bəzən görürsən ki, 10 nəfər müraciət edir, amma onun içindən bir nəfəri biz seçə bilirik. Nəticələr var? Gözəl nəticələrimiz var. Məsələn, bizim mərkəzin, biz ona belə deyirik də, ilk qaranquşumuz Solmaz xanım var. Artıq Solmaz xanım dünya və Avropa çempionudur. Maşallah. Nə üzrə? Disk atma üzrə. Ha. Yadro və disk atma üzrə. Dünya reytingində bu adam ikincidir. Maşallah. Onda Paralimpiyada hazırlaşır, deyilmi? 2016-cı ildə
Braziliyada biz onun çempion olmağını gözləyirik. İnşallah. Asif Qasımov var bizdə. O da əl arabasındadır və Azərbaycanda yeganə avar çəkmə ilə məşğul olan insandır. Azad var, qılınc oynatan. Rəhmə bir ay bundan öncə güllə atıcılıq üzrə göndərmiş üstüm qayıtda məşğul. İkə xanım var, əl arabasındadır. Bahar adında bir qız var. O da əl arabasındadır. Ağırlıq qaldırma ilə məşğuldur. Bir çox uşaqlarımız var. Bax, indi belə deyim, Avropa oyunlarından 2 həftə öncə mərkəzimizdə Oktay müəllim və onun oğlu Emin müəllim öz tələbələrlə gəldilər, bizə təlim məşqi keçirdilər. Hansı növdə? Yadro, disk və nüvə atma. Yağın eşitmişsiniz, Uluxan. Yox. İki əyaqlarda olmayan olimpiya çempionudur. Maşallah. Düz o, həmin gün Avropa oyunlarına çəkilişdə oldu, gələnmədi, amma başqa uşaqlar gəldilər. 60 uşağın içindən Oktay müəllim bir nəfəri seçib. İndi bir ayda məşğul olur. 7 metr yadro disk atmayla məşğul idi. Yadro atmayla məşğul idi. 7 metrindən indi adam 11 metrə atır. Bir an içində 4 metrə nəticə. Nəticə göstərə bilər. Dünənləri, istirənləri, məsələn, onun treni deyir ki, bəlkə biz bunu bu yaxınlarda Dubayda yarışlanan birini apardı yoxlamaq. Əla. Və mən də ümid edirəm ki, 2016-ya da bu insandan bir nəticə görə biləcək. Mən eşitmişdim ki, siz bu yaxınlarda hətta bir dənə maraqlı bir şey keçirmişdiniz. Paintball üzrə yarış. Necə bu paintball üzrə yarış keçirə bildiniz? Paintball üzrə yarış, belə deyim, Novxanıda səhv eləmirəcə, otelin adı yadımdan çıxdı. Orada bizim bir dostumuz var. Bizim dostumun da adı yadımdan çıxdı. Cap gülmə olacaq. Problem deyil, problem deyil. Kapıyora ustası, Kapıyora müəllimi deyirlər ona. Problem deyil. Dostumuz yəni ki, bizə qulağı asmır, küsməyəcək bizdən. Küsməyəcək. Ümidvaram ki, küsməyəcək. İlk dəfə onlar tərəfindən belə bir biz təklif elədik ki, Qarabağ döyüşçüləri, veteranları bir paintball yarışı keçirdək və elə oldu ki, biz oraya bir 15-16 nəfər insan yığıldı və iki komanda halında döyüşü keçirdik. Sonra isə mənim bir dostum var, Nadir müəllim, Asan mərkəzində çalışır və mən işitdim ki, onlar paintball federasiyası yaradıblar. Hörmətli deputat var, deputatların Əli müəllimlə. Və mən müraciət edim dostumuz Nadir müəllimə ki, bəs Əli müəllimə müraciət edək Paintball Federasiyası rəhbərliyinə fiziki məhdudiyyətli insanlar arasında paintball çempionatı keçirək. Və onun bir layihəsini də tərtib elədik ki, elan verdik Facebook üzərindən, kim özünü görmək istəyir, kim özünə güvənir, kim özünə inanır. Bu idman şərtlərində əl arabasında əzasının birini itirmiş, fərq yoxdur. Hansı qrup əlildi, iştirak eləyə bilər. 48 nəfər insan yığıldı. 8 komanda olaraq hər bir komandada 6 nəfər. Olimpiya sistemi ilə meydançaya daxil oldular komandalar. Ucuzan komanda çıxırdı, yeni komandalar. Bu hamısı əl arabasındaydı. Hər komandada ən azından 3 nəfər əl arabasındaydı. Bölüşmüşdü, bəli. Belə deyim də, hər ənin öz komandası ilə gəlmişdi. Məsələn, Sumqayıtdan 2 komanda gəlmişdi. Onların biri çempion oldu. Onlar özləri, belə deyim də, güllə atıcılığına məşğul olan bir komandadır. Avropa, dünya və... Lipa gətirmişdir. Yox. Onlar hamısı da bizim dostlarımızdır və fiziki məhdudiyyətli olan insanlardır. Onların belə maraqlı bir hadisən deyim, bir kameram var, dostumuz arabadadır. Samanlıqda, belə deyim də, samanlar, təkərlər var orada. Görürsən ki, araba görünür, akasiyosu kameram arabasını qoyub, arabadan düşüb yerdən, böyrdən bizi vırırmış. o anda bizim aklımıza gelmez ki kimsə arabasından düşüb böyrdən atacaq. Bu da maraqlı bir taktikadır. Bu kamerandan çıxardı belə bir taktika. Birinci yeri güllə atanlar götürdülər. Və həmin komandada ikinci yeri qızlar komandası tutdu. Qızlar komandası. Bax, olimpiya oyunlarında cido üzrə ikinci yeri tutmuş Səbinə Abdullayeva həmin komandada qızlar komandasında o da yarışırdı. Aydındır. İndi müəllim, sizə bir dənə sual verin, biraz şəxsi sual olacaq.
siz barədə hazırlanmış. Orada qeyd olunur ki, siz bir qızınız var. Artıq 5 yaş var. Ha, maşallah. Necə bir hissim? Ümumiyyətlə, belə bir şəraitdə ata olmaq və övladınızla münasibət qurmaq, ona hər şey izah eləmək necə bir prosesdir? Çox gözəl hisslərdir. Mən arzu eləyərdim ki, bu hissləri mənim vəziyyətdə olan bütün insanlar yaşasınlar. Nəinki mənim vəziyyətdə olan və bütün insanlar ümumiyyətlə bu hissləri yaşasınlar. Sən nə qədər zəhmət çəkirsən, nə qədər yorulursan, bəzən görsən ki, haqlı-haqsız səni incidirlər. Amma evə dönüşdə körpə qızınızın sizi atacan deyib qarşılaması, boynunuza sarılıb sizi öpməsi özü bir dünyadır. Mən bütün əlilliyi olan insan, məni tanıyan bütün fiziki məhdudiyyətli dostlarım bunu bilirlər. Həmişə mənim iki sözüm var onlara. Hələ hətta mən Paralimpiya komitəsində çalışmamışdan öncə də bu sözü dedim. Dostlarıma və yaxud tanıdığım o fiziki məhdudiyyətli insana dedim. İki şey məsləhət görürdüm. Bir, ailə həyatı qurun və idmanla məşğul. Ailə həyatı insanı həyata bağlayır. İnsan davranışında, hərəkətində özünü toparlayır. Bilir ki, nə üçün yaşayır, kimdən ötəri yaşayır, məqsəd nədir, məram nədir. İdman da, idman da, bizim can sağlamlığımız idmandadır. Son iki dənə sualım var sizə, biraz vaxtımız daralır, qısa cavablar alacaq sizdən. Çox qısa yox, biraz qısa. Deməli, mən bilirəm ki, siz arabaçı TV-yə sizə könüllülər lazımdır. Sizə, yəni ən azı gənclərimiz var, mən biləm, indi bizə qulaqsan gənclər var və bununla bağlı paylaşım deyəcəm. Nə cür könüllülər lazımdır, hansı iş üçün könüllülər lazımdır? Bax, mən bu Avropa oyunlarından sonra deyim ki, bizə çoxlu fiziki məhdudiyyətli dostlarımız və hətta sağlam gənclər, dostlar müraciət edirlər. Onlar bir çoxları başqa təşkilatlarda, ictimai birliklərin üzvü olsalar da bizə müraciət edirlər. Və biz Amid ilə belə qərara gəldik ki, artıq fiziki məhdudiyyətli fəal gənclərin şəbəkəsini yaradıq. Arabaçı TV tək Bakı məkanı üçün deyil, bütün Azərbaycan və bütün regionlarda fəal fiziki məhdudiyyəti gənclərin şəbəkəsini yaradana bu insanları toparlayaq. Hal-hazırda maliyyə vəziyyətimiz nol olduğuna görə indi bunun biz kağız üzərində planını çıxırıq. Amma maliyyə vəziyyəti düzəlsə, bu insanları rayonlardan Bakıya dəvət eləmək, bir aylıq bunların qalmaq yerlərini təyin eləmək və profesional rejissorlarla, aparıcılarla, diktorlar bu insanların üzərində işləsinlər. İnsan var ki, məsələn, gözəl fotoqraf. Aha. Ondan kənarda yaşayan bir insan gözəl jurnalist. Bəli. Regionlarda birləşsinlər və Arabaçı TV-nin özəyi də yaransın. Bu şəbəkəni mütləq biz yaratmalıyıq. Çünki artıq bizə müraciətlər var. Bundan da əlavə bizimlə, belə deyim, bəzən elə insanlar var ki, heç belə yaxınlarında, doğmalarında, ətraflarında heç vaxt əlilliyi, fiziki məhdudiyyətli insanlar olmayıb. Amma bu insanlarla çalışmaq bunlara zövq verir. Olur da insandır, sosial yönümə bağlıdırlar. Bəli. Sosial işçi kimi çalışmaq istəyirlər. Bu tip insanlar, məsələn, könüllü olaraq bizə yanaşırlar. Bizə öz köməkliklərin, məsələn, nə cür kömək etməklərin bizə müraciət edir. Biz sizə bu cür kömək eləyə bilərik. Hansı tədbiriniz olsa çağırın, biz gələk sizə dəstək olaq. Sosial şəbəkədən bizi izləsinlər. Nə qədər çox könüllü olsa bizim də işimiz o qədər yaxşı olur. Bundan bağlı mən də inşallah kömək edəcəm. Bir dənə və son sualım, artıq verilişimizə bir dəqiqə vaxt qalıb. İlham müəllimin, amma biraz konkret cavab istəyəcəm, ümumi yox da. İlham müəllimin həyatda ən böyük məqsədi nədir? Xəyalı yox məqsədi. Məqsədim mən deyim, mənim babiyaq toxunduz, qızımın 3 yaşı vardı, şəhərdən, gəzintidən qaydanda. Qızım mənə deyir ki, ata, mən istəyirəm sən də mənə park bulvara gedəsən, parkı gəzəsən, bulvarda olasan və qayıt ki, ata, sən oraya gedəmməyirsən. Avtobusda nərdivan var, park bulvarda nərdivan var, bulvarda nərdivan var. Sən içimdən bir sızıltı gəl. Əgər mənim 3 yaşında qızım bunu dərk edirsə, şəhər salma və memarlıq idarəsi bunu çox gözəl bilir. Mənim arzum odur ki, o insanlarla birgə iş görək. Tamamilə ölkəmizdə bərabər hüquqlu cəmiyyət yaradaq.
Hər yerdə müəssisə, mən İspaniyada olmuşam. Orada elə bir yox, əl arabasından rahat istifadə edirsən. Amma mən arzu edirəm ki, o gördüyüm o İspaniyadakı vəziyyət Azərbaycanda olsun. İnşallah, inşallah İlham müəllim. Çox sağ olun ki, gəldiniz. Çox maraqlı bir söhbət idi. Bugün fikir verdisə, mən çox az danışdım. Çünki İlham müəllim maraqlı fikirlər deyirdi. Mən də dediyim kimi, verilişin əvvəlində dediyim kimi, ən çox öyrənən yəqin ki, mən öyrədim. Faydalanan mən oldum. Amma inanıram ki, bizim hörmətli DJ-imiz bunun gün sonuna kimi bunun audiosunu hazırlayacaq və biz buna qulaq asa biləcəyik və paylaşacaq Facebook-dan. Hörmətli dostlar, Talkup verilişinin 3-cü verilişi artıq sona doğru çatmışdı. Çox sağ olun ki, bizi dinlədiniz. Çox sağ olun ki, dəyərli vaxtınızı bizə ayırdınız. Həm mənim, sağ olun ki, siz də gəldiniz. Biləm ki, biz biraz çətinliklə bura qalxdıq. Amma ki, ümidvaram ki, bizim gələcək layihələrimiz də olacaqdır. Sizi də gələcək işlərinizdə uğurlar. Arabaçı TV-yə də çox bol uğurlar arz edirəm. Son sözünüz varsa buyurun, tamaşaçıları deyə bilərsiniz. Çox sağ olun, çox sağ olun ki, bizi bura dəvət elədiniz, diqqət yetirdiniz. Arabaçı TV ətrafında olan insanlar və Arabaçı TV-yə dəstək olmaq istəyən bütün insanlar ilk öncə maddiyyətdən ölkə mənəviyyətdir. Mənəvi dəstək olsunlar. Və belə deyim, Arabaçı TV-nin arzusu, istəyi tam bərabər hüquqlu cəmiyyətin yaranmasıdır. Bu arzu istəyə çatmaq elə bütün sağlam insanların da arzusuna, istəyinə çatmaq olacaq. Çox sağ olun. Çox sağ olun, minnətdaram dostlar. Növbəti görüşlərdə uğurlar. Sağ olun. Sağ olun. For the devil sends the beast with wrath, because he knows the time is short. Let him who hath understanding reckon the number of the beast, for it is a human number. Its number is 666. I left alone, my mind was blank. I needed time to think, to get the memories from my mind. What did I see? Could I believe that what I saw that night was real and not just fantasy? Just what I saw in my old dreams, were they reflected?